Mən yardım arayın, Heydər Əliyev Mərkəzinin elmi işçisi Məhməd Zəhrəzəyib sizə qana yazılmış qəhrəmanlıq səhifəsi adlı onlayn mühazirəni təqdim edirəm. Hər bir xalqın taleyində ağrılı, acılı, faciəli dolu günlər vardır və eyni zamanda qəhrəmanlıq səhifələri də vardır. Çox nadir hallarda olur ki, bu iki məqam üst-üstə düşə bilər. Azərbaycan tarixində də, Azərbaycan xalqının taleyində də belə bir gün qismət olmuşdur. 1990-cı il 20 yanvar faciəsi. Bu faciədən artıq 31 il ötür. 31 il ötməsinə baxmayaraq, xalqımızın yaddaşına əbədi həcc olunmuşdur bu tarix və uzun illər də daima xatırlanacaq. Xalqımızın həm faciə olaraq xatırladığı, eyni zamanda da azadlığı uğrunda, milli istiqlaliyyəti uğrunda atdığı ilk adım olaraq tariximizə yazılmış bir gündür, 1990-cı il 20 yanvar. Keçmiş Sovet ordusunun Azərbaycan xalqına qarşı törədiyi bu hərbi təcavüz, insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri olaraq dünya tarixinə əbədi həcc olunmuşdur. Uzun illər imperiya tərkibində yaşayan, imperiyanın əsarəti altında yaşayan bir xalq üçün 20 yanvar günü milli istiqlaliyyətə, öz suverenliyi uğrunda, istiqlaliyyəti uğrunda, azadlığı uğrunda atdığı ilk addım idi. Və bu bizim milli məhkürəmizin oyanışı, azadlığımızın oyanışı, xalqımızın ilk dəfə cəsarət göstərərək azadlığa, istiqlaliyyətə atdığı bir addım oldu. Bununla yanaşı, Azərbaycan xalqı belə bir həqiqiyyətin, böyük bir həqiqiyyətin mahiyyətinə vardı. Meydanda həqiqi liderin olmaması. Azərbaycan xalqının böyük lideri, onun önderi Heydər Əliyev Bakıda olmamasına baxmayaraq 20 yanvar faciəsi baş verdikdən dərhal sonra 1990-cı 21 yanvar tarixində Moskvadakı daimi nümayəndələrə gələrək bu xalqına qarşı törədilən bu faciəyə ilk etiraz səsini, kəskin etirazını bildirdi. Və Heydər Əliyevin verdiyi bu bəyanat 20 yanvar faciəsində verilən ilk siyasi qiymət idi. Özdə imperiyanın mərkəzində, Moskvada. Heydər Əliyev Naxçıvanda hakimiyyətdə olduğu müddətdə və ikinci dəfə Azərbaycana rəhbərlik etdiyi müddətdə 20 yanvar faciəsi gündəmə gəldi və 20 yanvar faciəsinə düzgün qiymət verilməsinə nail oldu. Və həmin vaxtdan etibarən 20 yanvar günü hər il xalqımızın matəm günü, milli matəm günü olaraq qeyd olunmağa başladı. Və 20 yanvar şəhidlərimizin də xatirəsi daim qəlbimizdədir, unutulmadır. Bakının ən möhtəşəm məkanlarından birində şəhidlər xiyabanında dəfn olunan vətənin uğrunda canını qurban verən mərd, oğul, igid qızlarımızın xatirəsi daim qəlbimizdədir və bizim azadlıq, istiqlaliyyət simvolumuz kimi daim yaddaşlarımızdadır. Biz indiki nəsil və bundan sonraki gələcək nəsil üçün şəhidlər və şəhidlər xiyabanı qürur mənbəyimizdir və daima da belə olacaqdır.